Bir neçə gündür ölkədə anomal istilər yaşanır. Hətta temperatur 44 dərəcəyə qədər yüksəlib. Milli Hidrometeorologiya Xidmətindən bildirildi ki, sabahdan etibarən havanın temperaturu ötən günlərlə müqayisədə tədricən aşağı düşəcək. İyunun 28-dən 29-dan keçən gecədən başlayaraq iyulun 1-i axşama dək Bakıda və Abşeron yarımadasında arabir gücənən şimal-qərb küləyi əsəcək. Küləyin maksimal sürəti 10-15, arabir 18, 30-u və 1-ində yarımadan bəzi yerlərində arabir 20-23 metr saniyədə güclənəcək. Havanın temperaturu isə artıq bu günlərlə müqayisədə tədricən 4-5 dərəcə aşağı inəcək. Bölgələrdə də 29 axşamdan iyulun 2-sinə dək, əsasən gecə və axşam saatlarında bəzi şimal və qərb rayonlarında şimşək çaxacağı, arabir lokal leysan xarakterli yağış yağacağı ehtimal olunur. Bəzi yerlərdə dolu düşəcəyi istisna olunmur. Qərb küləyi arabir güclənəcək. Ölkədə yaşanan anomal istilər gün vurma hallarının da artmasına səbəb olub. Günün çox hissəsini çimərliklərdə qızmar günəş şüaları altında keçirmək, fasiləsiz günəş altında fiziki işlə məşğul olmaq insanları gün vurma təhlükəsi ilə üz-üzə qoyur. Gün vurmaya ən çox uşaqlar, kök insanlar, ürək damar və endokrin xəstəliklərindən əziyyət çəkənlər məruz qalırlar. Gün şüaları həm də dəri yanıqları törədə bilər. Ona görə də günəş şüası altında və ya həddən artıq isti yerdə qalmış şəxs əgər təzyiqi düşürsə, bayılma baş verirsə, soyuq tər basırsa, bu demək ki, artıq isti vurma hadisəsi baş verir. Həmin şəxs dərhal hadisə yerindən soyuq bir yerə köçürülməz, sərin bir yerə. Onun başına sərin bir dəsmal qoyulmalıdır, bədənin sərin dəsmalla deməli, silinməlidir. Məqsəd burada damarların daralmasına nail olmaq, mümkün qədər bədən temperaturunu aşağı salmağa çalışmaq və orqanizmə yardımcı olmaq ki, yəni onun o periqrip deyirlər, yəni həddən artıq istiləşmənin qarşısını almaq. Bu ilk yardımın əsas elementidir və bu həkim yardımı qədər vacibdir. Xəstənin vəziyyəti ağırlaşdıqda dərhal təcili tibbi yardım briqadasının çağırılması çox vacibdir. İstinin təsirindən beyin qan dövranı kəskin pozulur ki, bu da çox ağır fəsadlar verə bilir. Vaxtında lazımi tədbirlər görülməzsə, insan həyatının itirilməsinə belə səbəb ola bilər. Mütəxəssislər bildirir ki, mümkün qədər saat 12-4 arası günəş şüaları altında olmamaq, çimərlikləri isə saat 4-dən sonra getmək lazımdır. Həmçinin belə hava şəraitində bol maye qəbul etmək tövsiyə olunur.